Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin təcili iclası keçirilib. İclasda Milli Məclisin sədri Vasif Talbov və Muxtar Respublikanın nazirlərinin heç biri iştirak etməyib. Ali Məclisin iclasında Vasif Talbovun istifası ilə bağlı müraciət oxunub. Müraciəti onun müavini oxuyub. İstifa müraciətini səsləndirən Vasif Talbovun birinci müavini Azər Zeynalov deyib ki, Talbov səhhətində yaranan problemlərə görə istifa verib. Talbov Ali Məclisin sədri vəzifəsindən istifa versə də deputat kimi fəaliyyətini davam etdirmək istədiyini bildirib. İstifaya göndərilmiş Naxçıvan Ali Məclisinin sədri Vasif Talbov isə onun birinci müavini Azər Yadulluoğlu Zeynalov əvəzləyəcək. Bəs Azər Zeynalov kimdir? 1970-ci ildə Şərur şəhərində anadan olan Zeynalov 1977-1987-ci illərdə Şərur şəhəri 1 nömrəli orta məktəbində təhsil alıb. 1987-92-ci illərdə Leipzig Politexnik İnstitutunda təhsil alaraq sənaye nəqliyyat ixtisası üzrə mühəndis peşəsinə yiyələnir. 1992-93-cü illərdə ordu sıralarında xidmət edib. 1993-cü ildə Şərur rayon Xalq Deputatları Məclisinin İcraiyyə Komitəsinin təsərrüfat hesablı sahibkarlığa yardım komersiya şöbəsində mütəxəssis vəzifəsində 1994-cü ildə Şərur rayon İcra Hakimiyyət Aparatının humanitar məsələlər üzrə şöbəsində məsləhətçi 1995-ci ildə həmin şöbədə baş məsləhətçi vəzifələrində çalışıb. 2000-ci ilin dekabr ayından Naxçıvan Muxtar Respublikası Ali Məclis Aparatının dövlət quruculuğu, ərazi idarə etmə orqanları, deputatlarla və daimi komissiyalarla iş üzrə şöbəsində baş referant, 2001-ci ildən isə iqtisad şöbəsinin müdiri vəzifəsində çalışıb. 2003-2005-ci illərdə Azərbaycan Dövlət Dəmir Yolu Naxçıvan hissəsinin rəisi vəzifəsində işləyib. 2005-2010-cu illərdə 3-cü çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatı və Ali Məclis sədrinin müavini vəzifəsində işləyib. 2010-cu ildə Azərbaycan Respublikasının vətənə xidmətə görə 3-cü dərəcəli orden ilə tərtif edilib, ailəlidir, 2 evladı var. Naxçıvana külli miqdarda narkotikin keçirilməsinin qarşısı alınıb, məlumatı Dövlət Sərhəd Xidməti yayıb. Xidmətin mətbuat mərkəzindən bildirilib ki, dekabrın 20-sində keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Şahtaxtı Dövlət Sərhədindən buraxılış məntəqəsində İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində rəsmi qaydada keçən İran İslam Respublikası vətəndaşı 1966-cı il təvəllüdlü Aziz Muhammad Najullah oğlunu idarə etdiyi DAF markalı XB389BX dövlət qeydiyyat nişanlı yük avtomobilinə gömrük əməkdaşları ilə birgə baxış keçirilib. Baxış zamanı avtomobilin qoşqusunun arxa qapısından ara kəsmə hissəsində gizlədilmiş halda 37 kilogram 400 gram marihuanaya bənzər narkotik vasitə aşkar edilib və götürülüb. Fakt üzrə Dövlət Sərhəd Xidməti və Dövlət Gömrük Komitəsi tərəfindən əməliyyat istintaq tədbirləri davam etdirilir. Şuşa Xəkəndi yolunda keçirilən etiraz aksiyası iştirakçıları bu aksiyanın BMT Təhlükəsizlik Şurasının iclasında bəzi dövlətlər tərəfindən bir tərəfli qərəzli şəkildə təqdim edilməsi ilə bağlı bəyanat yayıblar. Bəyanatda deyilir ki, qeyri hökumət təşkilatlarını təmsil edən nümayəndələr Azərbaycan Respublikasının Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazidə təbii sərvətlərin qanunsuz istismarına və ekoloji terrora qarşı keçirilən dinc etiraz aksiyasının 2022-ci il dekabrın 20-sində BMT Təhlükəsizlik Şurasının iclasında bəzi dövlətlər tərəfindən bir tərəfli, qərəzli şəkildə təqdim edilməsi müzakirələrin yerdə real vəziyyəti əks etdirməməsi ilə bağlı təəssüfümüzü ifadə edirik. Biz aksiya iştirakçıları olaraq Laçın yolunun hərbi məqsədlər üçün istifadə olunmasına, təbii sərvətlərimizin talan edilərək ölkədən çıxarılmasına son qoyulmasını tələb edirik. Laçın Şuşa Xankəndi yolu Azərbaycan Respublikasının suveren ərazisidir. Biz həmçinin Ermənistan hakimiyyətinin Rusiya Məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində qanunsuz erməni silahlı dəstələrinin erməni əsilli sakinləri təhdid etmələrinə, onların Azərbaycana reintegrasiyasına bütün vasitələrlə mane olmasına qəti etiraz edirik. Biz erməni əsilli sakinlərlə birgə yaşayışa dəvət edirik deyə bəyanatda qeyd edilib.
Azal Bakı-Naxçıvan-Bakı marşrutu üzrə təxirə salınmış reislərlə bağlı məlumat yayıb. Azalın mətbuat xidmətindən bildirilib ki, Azərbaycan Milli Aviadaşıcısı Azal öz resurslarından maksimum istifadə edərək qısa müddətdə əlverişsiz hava şəraiti ilə əlaqədar Bakı-Naxçıvan-Bakı marşrutu üzrə təxirə salınmış reislərin sərnişinlərin daşınmasını həyata keçirir. Çərşənbə axşamı dekabrın 20-sində Bakıdan Naxçıvana və əks istiqamətində ümumilikdə 8 reis həyata keçirilib. Dekabrın 17-si və 18-ci tarixlərində vaxtı dəyişdirilmiş uçuşların sərnişinləri sözü gedən reislərlə daşınıb. Bugün ərzində avia şirkət həmçinin bu istiqamətdə 11 reis yerinə yetirəcək və dekabrın 18-i və 19-una planlaşdırılan reislərin sərnişinlərinin daşınmasını həyata keçirəcək. Avia şirkətin Bakı-Naxçıvan-Bakı marşrutu üzrə bütün reisləri çərşənbə günü dekabrın 21-də cədvələ uyğun yerinə yetiriləcək. Bakıdan Naxçıvan əlavə 3 reisin uçuşu saat 11, 15 və 20.10-da. Naxçıvandan Bakıya isə saat 13.20, 17.20 və 22.30-da planlaşdırılıb. Müharibə başlayandan ilk dəfədir ki, Ukrayna prezidenti Vladimir Zelenski ölkə xaricinə çıxıb. Belə ki, o bugün ABŞ-a rəsmi səfər edib. Bu barədə o özünün Twitter hesabında da məlumat paylaşıb. Paylaşımında o bildirib ki, iki tərəfli əməkdaşlığı müzakirə edəcəkdir və Konqresdə çıxış edəcək bir sıra iki tərəfli görüşlər keçirəcək. Məlumatlara görə səfəri çərçivəsində Zelenski Joseph Biden ilə görüşəcək və ABŞ Konqresinin Nümayəndələr Palatası Senatın birgə iclasında çıxış edəcək. Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan və onun qızı antikorrupsiya məhkəməsinə çağırılıb. Məlumatı Sputnik Armeniya yayıb. Xəbərdə deyilir ki, Serj Sarkisyan qızları Anuş Minasyan və Satenik Sarkisyan qanunsuz yolla əldə edilmiş əmlakın müsadirə edilməsi prosesi çərçivəsində Korrupsiyaya qarşı mübarizə məhkəməsinə çağırılıb. Məhkəmə prosesi yanvarın 19-una təyin edilib. Və sonda dekabrın 22-sinə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında gün ərzində bəzi yerlərdə yağış yağacaq. Cənub şərqli əsəcək. Havanın temperaturu Bakıda və Yarımadada gecə 3-6, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civəsini təşkil edəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Gündüz bəzi şərq rayonlarında yağış yağacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-4, gündüz 5-9 dərəcə isti. Dağlarda gecə 5-10, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.